Ona deyən, onu tərifləyəndə üstünə o tərif yox ha. Olduğu o daxili ruhun qidasını, yəni sən bizə qida verirsən. Musiqi qidası. Ona deyəndə deyirdi mən utanıram. Estağfurullah, estağfurullah. Yox, siz böyüksüz. Yox, yox. Oy, mənim solo konsertimdə gəldi, xəstə idi. Xanım iynə vurmuşdular ona, atıldı axıra qədər. Çıxdı səhnəyə çıxanda səhnə alqışlardan dağıldı. Səhnə sevindi. Çox sevindi. Dedi, gör kim çıxdı bura. Dedi, Firuzə xanım, çox sevdiyim ifaçıdır. O söz mənim üçün bilirsiniz nə idi? Dünya. Mən dedim, Aygün, Mümbətova çox böyüdü sənəti. Dedi, cağladı mənim, dedi, deməyin, mənim haqqımda deməyin. Deməyin, o söz. Utanırdı bu insanın özü elə sənət idi. Bir var biz deyirik bir sənətə gəldik. Amma sənət ona gəlmişdi. Və o bütünlükdə bir bax belə qəfəsin içində böyük bir nəhəng bir sənət idi. Amma biz görkümü itirdik. Bizə hələ belə gəlir. Ya, hələ onun elə ifaları var ki, o ekran izi görməyib. Nə radioda eşidilməyib. Doğrudan. Var bu ifalar. Qərb musiqisini elə oxuyurdu ki, siz elə bilərdiniz ki, elə bu Qərb musiqiçiləridir, ifaçılar. Yazılı da qalmayıb bu ifalardan. Elə yox. Yazılmayıb. Onu bilmirik. Yox, belə yazılmayıb. Amma ki, çox gözəl. İfalar. Otururdu, məsəl üçün, evdə yığışırdıq. Biz bağda tez-tez yığışırdıq. Gəlirdi yanımıza, evdə bizdə instrument olurdu pastayanlar. Ümumiyyətlə, hara gedirdi orada bir instrument olurdu. Hamımızın evimizdə instrument var. Çünki özümüz də bacarırıq. Çox gözəl otururdu, ancaq xarici musiqilər, bədaətən necə gəldi, necə, ağlımıza da gəlmirdi axı, nə bilək, oturmuşu. Kim onu çəkəsə, saxlayasa. Otururdu, bir ağız oxuyurdu, keçid eləyirdik biz başqa musiqiyə, nəsə belə, çox gözəl musiqilər oxuyurdu, çox gözəl. Mən bir ərəb musiqisi oxumaq istəyirəm sizə ilə. Maqibərə salam, konsert, bu dəfəki konsertdə inşallah. Dəvət eləyərsən məni. Amma çox mühtəşəm alınardı Firuzə xanım. Siz onu necə yaradardınız birlikdə, həqiqətən. O sizdə də çox gözəl, mühtəşəm alınır. Amma inşallah mən solo konsertlər ki olacaq, bir dənə Aygün xanımın mahnılarından ibarət eləyəcəm konserti ki. Bir də bacılarla oxumaq olar. Mütləq. Və o proyekti mən balalarımla eləyəcəm.